Salam, hər vaxtınız xeyir olsun, kanalımın dəyərli izləyiciləri, xoş gəldik hər birinizi. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Qeyd etdim ki, bu gün mən sizlərə Azərbaycan dilindən möhtəşəm bir seminarla gəlmişəm. İnşallah ki, seminarımın faydasını görərsiz. Gəlin yavaş-yavaş seminarımıza başlayaq. Bir məsələni də nəzərinizə çatdırım ki, bir çox müdəəvim və müəllimlər deyir ki, biz kanalda paylaşılan izahlardan məlumat xəbərdar ola bilmirik. Yoldaşlar, müəllimlər, əgər bundan xəbərdar ola bilmirsinizsə, siz kanala abunə olmamısınız deməkdir. Aşağı hissədə qırmızı rəngdə abunə ol var. Bax, elə indici daxil olun. Onun üzərinə toxunun ki, izahlar sizə avtomatik bildiriş şəklində gəlsin. Gəlsin ki, görə biləsiniz ki, kanalda izahlar paylaşılıb və həmin izahlardan faydalanıla biləsiniz. Yenidir başlayaq izahlarımıza. 1-ci testimiz fonetik təhlilə bağlı bir test vermişəm. Və bir məsələni də nəzərinizə çatdırım ki, bu gün mən sizə fonetika bölməsini imtahanda qarşınıza çıxa biləcək tip testlər üzərində izah edəcəm. Yəni tamamilə indi mən burada açıb tutaq ki, deyə bilərəm fonetika nədir, fonetikada nə öyrənilir? Ya yəni, bunlar kitablarda da yazılıb, amma mən ümumiyyətlə dərslərimi də belə təşkil etmədiyim üçün istəyirəm ki sizə özəy hissələri, yəni nələr lazımdır, nələrin imtahanda qarşınıza çıxa bilər, onları çatdırıram. Və məsələn, bu gün elə bir testlər seçmişəm və onları sizə izah edib, mövzunu da nəzəriyyəsiz çatdıracağam. Gəlin başlayaq birinci sualdan. Birinci sualda bizə deyir ki, yamaq sözünün fonetik təhlilə bağlı səfi müəyyən edin. Yadınızda saxlayın ki, sizdən fonetik təhlil istəsə, ilk növbədə sözü tələffüz edəcəksiniz. Yəni sözün deyilişinə Fonetik təhlil istədə, avtomatik bu hissədə sizin bir dənə tələffüsünüz yazılı olsun. Baxın, yamaq sözü, gəlin bunun tələffüsünü yazaq. Deməli, yamaq, yamax. X şəklində tələffüz olunur. Biraz mən təsilsiz yazıram, səliqəsiz ola bilər. Deməli, yamaq sözü yamax şəklində tələffüz olunur. Deyəcəksiniz ki, ay müəllim, siz nə bilirsiniz ki? Burdakı q səsimi x-ə keçdi. Aha, gəlin deyim. Bunu necə müəyyən edə bilərik? Yadınızda saxlayın ki, sözün sonundakı samit qıdısa, q-nın e, ayrılıqda və ya sait artan da, samit artan necə olduğunu bilmək istəyisinizsə, ilk növbədə bizim işimiz saitn olacaq. Çünki mən sözə sait artdıracam. Tağ yamaqda sözüm, düzdür? Yamağa gətirdim, sait artırdım. E, gəlin artırıq elə. Tağ ki deyək ki A səytni artıraq bura. Deməli A-nı artırdım. Gəlin görək tələffüzdə necə olacaq. Deməli tələffüzə də yazırıq ki ya mağa. Kəs dedim sözün tələffüzünü də yazdım. Deməli sözümün tələffüzü oldu ya mağa. Q q q yə keçdi. Deməli müəllimlər, əgər q səyi artıranda Saitlə başlayan şəkilçi artıranda ğ-yə keçirsə tələffüzdə ayrılıqda x səsini verəcək. Deyəcəksiz ayrılıq nədir? Yəni bax ayrılıq bu deməkdir ki, yəni özündən sonra heç nə gəlməyib gördüyünüz kimi. Dırnağın içində sadə yamaq sözünü yazmışam. Yəni nə sait var, nə samit, heç nə gəlməyib. Yəni deməli yadınızda saxlayırsınız ki, sait artıranda ğ-yə keçirsə təkliqdə x səsini verəcək. Burda da göründüyü kimi yamaq sözünə sait artırdım, yəni a ə saitini oldu yamağa qı rəy keçdi yamağa. Aha, yamaq q, əgər r-yə keçitsə, yadınızda saxlayın, təklikdə işlənəndə x səsinə verəcək. Yamax. Qı r-yə keçirsə, təklikdə işlənəndə x səsinə verəcək. Bunu unutmayın. Bu əsas qaydamız və əsas məsələmiz də elə testlərdə qarşımıza q ilə bağlı çox sual düşür və bu sualları da cavablamaq üçün bu qaydanı bilmək kifayətdir. Və bir daha deyirəm, qoyadınızda yaxşı qalsın. Əgər sait artıranda ilk növbədə sait artırırıq. Sait artırıb yoxlayırıq. Sait artıranda q q-ya keçirsə bu təklikdə x səsini verəcək. Yəni burada da yazın bu səsi ki biləsiz hansı səsdən söz gedir. Baxın, burada yazdığım x səsindən söz gedir. Deməli, yamaq oldu yamaxı. Niyə görə x-ə keçdi? Ona görə ki, sait artırdım, yoxladım. Sait artıranda ğ olursa, təklikdə işləndə x səsini verəcək. Yamax. Deməli, sait artıranda ğ-yə keçdi və təklikdə x səsini verəcək. Yamax. Bu belə. Bunu bildik. İndi keçək əsas digər bir məsələmisə. Digər bir məsələmiz nədir? Fonetik təhlildə bizdən hecanı, vurğunu, ahenq qanununu soruşanda yazılışa baxırsan. Yəni işin yazılışlandı. Amma səndən təq ki, soruşsa səhiti, samiti onda tələffüsə baxacaqsan tələffüsə. Deməli, fonetik təhlildə mən səaiti, samiti soruşanda tələffüsə baxıram, heca anı, ahəc qanunu soruşanda yazılışa baxıram. Gəlin baxaq 1-ciyə, A variantına, yəni. Bir hecalı sözdür. Gəlin yazılışına baxaq, görək hecalıdımı? Bəli, 2 dənə sait var. A, a səiti. Yəni sözdə neçə sait varsa, o qədər heca var. Mən də gördüm ki, yamaq sözümdə 2 dənə sait var. Deməli, yamaq sözündə neçə heca var? 2 heca var. A variantı doğrudurmu? Bəli, doğrudur. Amma mən bunu götürməyəcəm. Niyə? Çünki məndən səfi istəyir. Deməli, A-nı çıxdım. Keçirəm B-yə. Y, yəni e, m bir də q cingiltili samitlərdir deyir. Doğrudurmu? Deyəsən, bəli, müəllim, doğrudur. Razıyam, doğrudur bunlar cingiltilidir. Amma mənim bu sözümdə q D-də tələffüz varmı? Xeyr, yazılışdadı ki. Axı mən dedim axı. Fonetik təhlildə axı mən dedim axı. <laughs> Fonetik təhlildə siz fikir verirsiniz. Nəyə? Sizdən saiti, samiti soruşanda t, l, f isə, burada da məndən q-nu yazıb mən də baxıram ki, mənim tələffüzümdə q yoxdur. Q yoxdur. Deməli q yoxdusa, ləssəf olsun, budur da. Cavab budur, təbii ki, B variantı. Yəm düzdür, amma q yoxdur axı. Mən bunu götürə bilmirəm. Ona görə səhv istirdim, mən də gətirdim, səhv seçdim. Keçək D-yə. Bir ahəng qanununa tabedir. Doğrudurmu baxaq? A, a, ikisi də a-dır, qalındır. Doğrudur. Keçək D-yə. Səs düşmə baş verməmişdi. Gəlin görək. Təbii ki, səs düşmə olmayıb, sadəcə səs dəyişmə olub. Qx x səsinə keçib. Yəni bu da doğrudur keçək yəyə a qalın açıq dodaqlanmayan saitdir. Bəli, a səiti açıqdır, qalındır, dodaqlanmayandır. Bunu da çıxaq. E, deməli, 1-ci testimizdə doğru cavab B variantı. Keçək növbəti testə. Növbəti testimizdə bizə deyir ki, heca haqqında deyilənlərdən hansı səhvdir? heca haqqında soruşur bizdən. A variantında deyir ki, heca leksik hadisədir. Baxın, elə səhv olan budur. Niyə? Çünki heca axı leksik hadisə deyil. Görürsüz, bir çox adam fikir vermir, elə bilər ki, bu doğrudur. Heca leksik deyil, heca fonetik hadisədir. Fonetik niyə? Fonetik. Ona görə ki, mən bu hecanı fonetika bölməsində öyrənirəm. Bax, leksikada hecamı öyrənirik. Xeyr. Deməli, heca fonetika bölməsində öyrənilir. Ona görə heca fonetik qaydasıdır. Bizdən də nə istiyirdi? Səfi. Şəff olan elə A variantıdır. Keçək B-ni oxuyaq. Deyir hecanın əsasında saitlər dayanır. Bəli, bu doğrudur. Çünki sözdə neçə heca varsa, deməli o qədər də sait var. Deməli bu doğrudur. Hecanın əsasında saitlər dayanır. Amma mənə bu lazım deyincə məndən səfi istiyirdi. Keçək C. Saitlə bitən heca açıq, samitlə bitən heca qapalı heca hesab olunur. Bu da doğrudur, bunu da çıxırıq. Çünki heca saitlə bitibsə açıqdır, samitlə bitibsə qapalıdır. Keçək deyəm. Sözdə neçə sait hərf varsa, o qədər də heca olur. Bəli, e, sözdə bayaq dediyim kimi, neçə də sait varsa, O qədər də heca olur. Məsələn, baxın elə bu heca sözünü gətirək. Bu heca sözündə 2 dənə sait var. E bir də A səiti, düzdür? Deməli bu sözdə neçə heca var? 2. Bəli, bu sözdə 2 heca var. Bu da doğrudur, bunda çıxırıq. Heca yəyə. Heca 1 saitdən ibarət ola bilər. E, bəli, məsələn, gəlin bura yazaq bir sözü elə. Baxın bir sözündə neçədən sait var? 1 cəddən sait var. O da i səiti. Deməli, bir dənə sait varsa, bu sözdə neçə heca var? Bir heca var. Bu şərtdə doğru oldu. Bundan da çıxırıq. Bizə nə lazım idi? Səf, səf olan nə oldu? A variantı. Hecə leksik hadisədirmi? Xeyr, heca fonetik hadisədir. Bu da belə. Gəlin növbəti testə. Hə, növbəti testə keçməzdən əvvəl bir məsələni də nəzərinizə çatdırım. Ödənişsiz şəkildə təşkil olunan seminarlarımızdan da xəbərdar olmaq üçün, təkcə ödənişsiz şəkildə ə keçirdim. İstər Azərbaycan dilindən, istə digər fənlərdən, yəni seminarlarla tanış olmaq üçün də əlaqə nömrəsinı bu hissədə qeyd etmişəm. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz, dərslərimizə qeydiyyata düşə bilərsiniz. Bir daha deyirəm, 055 280 59 24 nömrəsidir. Həmçinin də 0-dan açılan yeni onlayn dərslərimizə də əqiyyətə çata bilərsiz ki, amma bunlar nəzərinizə çatdırım ki, hal-hazırda yığılan ə, ödənişli güzəştli qruplara aidddir və qeyd etdiyim kimi ə, bunlarda qiymət güzəştli olacaq. Aha, keçək növbəti testimizə. Baxaq üçüncü testə. Bir uyğunluğu müəyyən edin. Yazışında qapalı sayt var, yazışında ə, ə, qapalı sayt yoxdur. Aha, fikir verilsin isə sözlərin hamısını transkriptə yazmışam, tələffüz şəklində tələffüsündə. Deməli, bunların yazılışları ya biraz fərqli olacaq, ya da nə isə bizi çaşdırmaq üçün. İndi görək nədir məsələ burada. Yer yazışında qafalı sait var. Yəni qafalı sait işlənib. Bəli. Cümlə sözündə elə bax birinci gələndə üyümüz qapaldı da. Bu doğrudur. Mail sözündə isə i düşəcək. Yazılışda bu maildir. Amma tələffüsündə mail deyirik də deyəndə. Yəni deyəndə i daxil olur. Amma yazılışda isə bunun yazılışı belədir də. Düzdür? Mail münün yazışı belədir. Yəni i sis. Amma tələffüzü isə i-ndidir. Deməli, tələffüzü bunun i-ndidir, yazışı da bu şəkildədir. Bu, bu bunda götürürük. Deməli, birinci n a-nı götürdük, çünki yazışında qapalı sait var. Gülüm sözündə də var, məyil sözündə də var. Bir var, nə isə meyli tutmaq, məsəl deyirəm, nə isə meyli istədi. O men atdı. Hə, amma bir məsələni də nəzərinizə çatdırım ki, mail sözü təm i şəklində qoy, bunu silim, çünki bizdən qapağı saatı deyirsə, bizə ə, onun məni mailin buyuraya yazım, bu forması lazımdır, mail. Mail, bax bu şəkildə olan lazımdır. Məsələn deyirəm ki, onun maili nəsə istəyir. Bəli, onda hə yazılışda bu olacaq. Çünki dilimiz o qədər zəngindir ki, bunun i-siz forması da var və o başqa məna verir. Amma bizə deyir axı qapalı sait var. Hə, qapalı sait varsa təbii ki, bu bizdən i-li versiyasını soruşur ki, biz bunu götürəcəyik. Yəni mail sözünün burdakı mailin, yəni bu transkriptdə verilən mailin tələffüzü və yazılışı bu şəkildədir, i-lədir. Deməli A doğrudur. Keçək B-yə. B də əsəl səbir. Bəli, əsəl və səbir sözləri i ilə yazılır. Yəni yazılışlar da budur, tələffüzlər də budur. Bu da doğrudur. Yəni i ilə yazılır, i ilə də tələffüz olunur. Yəni yazılışları da, tələffüzləri də doğrudur. Və bir də oldu AB, buraya yazacağıq AB. Necə 2. Yazılışında qapaq sayıtı yoxdur. Gəlin baxaq. Bəli, sehir sözü i-siz yazılır. Və hə hədimlə sözü hədimcə sözü. Hə sözü daha doğrusu hədimcə sözü i siz olur. Ona görə bunlar düşürdə. Tələffüzdə amma təbii ki. Mən bunu niyə saldım? Bu tələffüzü düzdür ha. Düşünməyin tələffüz səhvdir. Xeyr, tələffüzləri düzdür. Sehir kimi tələffüz olunur. Həcimcə kimi tələffüz olunur. Amma yazılışında bu olmur. Bu i-lər yazışda düşür. i olmur yazışda. Ona görə e, sehir şək şəklində yazılır. Amma tələffüzü isə sehirdir. Həcimcə sözünün tələffüzü isə e, həcimcə deyən i-siz həcimcə Deməli 2 oldu C, sonra keçə D-yə, feyizyap sözündə i düşəcək. Baxın. Bir də fəhimlə sözündə, fəhimlən sözündə isə i düşəcək. Bu da olacaq fəhimlə. Deməli yazılışı da bu şəkildə yazılır. Fəhimlə. Yazılışı budur. Tələffüzü isə təbii ki, yenə deyirəm, tələffüzlərini düz vermişəm. Sadə yazılışlarını verməmişəm ki, yazılışdan özünüz tapasınız. Deməli gördük ki, burada da feyizyap sözündə İ düşdü, fəhmlə sözündə i düşdü. Burada D qapaq səsi yoxdur. Bəli, burada da yoxdur da. CD. CD. Ə, e, deməli 2-ci testimizdə doğru cavab oldu A variantı. 1-də AB, 2-də CD. Keçə növbəti testə. Növbəti testimiz vurğusuna görə mənası fərqlənən, ancaq nitq hissəsi fərqlənməyən sözləri seçin. Baxaq. Baxın, vurğusuna görə mənaları fərqləsin, ancaq nitq hissələri fərqlənməsin. Məna fərqlənir, nitq hissəsi fərqlənmir. Bax, bizə bunlar lazımdır. Deməli, variantlarımıza baxaq. Burada bizim götürəcəyimiz əsas məsələ 4-cü testdə. Bir bu söz olacaq şaxta sözü, bir də orqan sözü olacaq. Niyə? Yəsas odur ki, bizə deyək ki, vurğusuna görə mənaları fərqlənir. Şaxta sözü də, orqan sözdə vurğusuna görə mənası fərqlənir. O heç. Yəni bunu dəqiq bilirik. İndi keçək deyəciz müəlliməcə fərqlənir. Fərqlənməsinə də deyim. Fərqlənməsi belədir ki, şaxta sözü şaxta şəklində tələffüz olunur. Yəni məsələn deyirəm ki, daha doğrusu vurğusu əvvələ də düşə bilər, sona düşə bilər. Məsələn deyirəm ki, bu il şaxta çox oldu. Bu il şaxta çox oldu. Bax deyirəm nə çox oldu şaxta. Bir də var deyirəm ki şaxta. Yəni o yerin altında olan bir növ yerin altında olan neft, məsələn, mədənləri olur ha. Tax ki bax onlar kimi yerin altında yerləşən şaxtalar var da. Bir də bu mənada işlədə bilər. Birində əvvələ düşür, birində sona düşür. Bir də var orqan sözü. Bir var orqanı, bir də var taqı hüquq mühafizə orqanı. Bax, görsüz vurğusuna görə mənası fərqləndi. Hə bir də deyir ki, ancaq nit hissələri fərqlənməyin. Hər ikisində isim oldu. Da. Bu şaxtada da isim oldu, orqanda isim oldu. Hər ikisi isimdir. Amma baxın romantika sözünə. Romantika sözündə biri var, deyirəm ki, taqı romantikada vurğusuna görə mənası dəyişir. Taqı misal göstərim. Azərbaycan ədəbiyyatında Dax, kibab, romantiklər. Tutaq ki, bax bunu göstərir romantiklər. Və kim romantik? Bir əvvələ düşə bilər romantik sözü. Bir də var, deyirəm ki, ə, romantik şair. Bir də sona düşə bilər. Yəni romantik sözünü də hər iki formaya çevilə bilər, amma bizdə burada romantikdir, romantikad. Ona görə bu sözü çıxıram. Mütləq sözündə mütləq sözü, bəli, bu da vurğusuna görə mənası dəyişir. Amma birində isim olur, birində zərf kimi işlənir. Ona görə bunu da çıxıram. Yalnız sözdə həmçinin vurğusuna görə mənası dəyişə bilər. Amma birində köməkçi nitq hissəsi olur, birində isə sifət olur. Məsələn deyirəm, yalnız gəlmişəm, necə gəlmişəm? Yalnız gəlmişəm, sifət. Hə bir də var deyirəm ki, yalnız sənə inanıram. Yalnız, hə, burada da olacaq e, köməkçi nitq hissəsi. Bax, bizə deyir nitq hissələri fərqlənməsin, fərqlənməsin deyir. Bax, nitq hissəsi fərqlənməsini istəyir. Fərqlənməyəndə isə 1.5 y variantı. Eee, 4-cü testdə 1.5 y variantı. Keçə növbəti testimizə. Eee, şairana sözünün fonetik təhlilə bağlı yanlış fikri seçin. Deməli, baxın, bizdən yanlış fikri istəyir. Yəni səhv, bizə səhv lazımdır. Əsas məsələ bu cür tip testlərdə də daha doğrusu fikir verirsiz dediyim kimi tələffüzə. Sözü birinci tələffüz edirik. Mən tələffüz şəklində deyirik, görək necə deyiləcək. Şairanın sözü necə olacaq? Təbii ki, ortaya y daxil olacaq. Gəlin yazaq. Mən bu hissədə bunu tələffüzünü yazacam. Deməli Burda uzun tələffüz qoymaq unutdum. 2 nöqtə qoydum, biləcəksiniz siz. Deməli, anə də uzanacaq. Biraz üzürlü səliqəsizliyi gəcsi oldu. Bəzə istəyirəm ki, tez yazım. Deməli, şairanın sözündə də anamız uzandı. 2 də nə uzanma var bu sözdə şair anə görürsüz iki dənə uzanma var indi gör görək amma bizdə testdən nə istəyir A-da deyir ki uzun tələffüs olan saitlərdən biri kökdə digəri isə şəkilçə bəli biri kökdədir şair sözündədir biri isə şəkilçədədir anə şəkilçəsindədir bu doğrudur amma bizə nə lazımdır səf olan lazımdır B-də deyir ki e, sa e, samit səslərdən birinin qarşılığı hərf olaraq e, mövcud deyil Bəli, samit səslərdən n, baxın, n-in hərf olaraq qarşılığı mövcud deyil axı. N-in qarşılığı yoxdur axı. N cingilti samitdir və sonordur. Onun qarşılığı yoxdur. Bu da doğrudur. Burada samit dişib. Bu samit olmalı idi. Ona görə bunu üzərlə sayım məxənc səhvdir. Yazı səhvdir. D keçək. Ə, tengətli qarşılığı olmayan samit səsi işlənmişdi. Bu doğrudurmu? Xeyr, doğru deyil. Baxanda ilk növbədə doğru təsərratı baxıdığı adamı, amma təəssüflər olsun ki, doğru deyil. Niyə? Çünki tengətli qarşılığı olmayan deyirsə, yəni deyir, kar var, samit var da burada. Yəni x, x də da tengətli qarşılığı olmayan, düzdür? P bizə lazımdır. Amma burada x yoxdur axı? Yoxdur. Bax elə səf olan odur da, c, c Dingirtli qarşılığı olmayan samit səslər işlənmişdi. Axı işlənməyib hç vardı? Bu çardı. Ona görə doğru cavabımız C variantı. 5-ci testdə C variantı. Gəcək indi növbəti testimizə. Hə, bir də bunları da deyim. Də saitlərlə samitlər sayı bərabərdir. Gəlin baxaq. E, sayaq. Deməli, bizim burada oldu 3 burada, 1 də burada. 4 dənə samitimiz var saitlərimizdə iki burada, iki burada, iki dənədir. Yəni 4 dənə. 4 4. 4 4 dənə, yəni ümumiqdə 8 dənə, 4 sait, 4 samitdir. Bu da doğrudur, görürsüz. Sonra keçəyik yəyə. Vurğu sonuncu hecanın üzərinə, bəli, şairanə. Məsələn deyirəm ki, şairanə danışırsan. Necə danışırsan? Şairanə. Baxın, şairanə. Vurğu sona düşür. Bu da doğrudur, doğru cavab olacaq D variantı. Keçək növbəti testə. Gəlin kitab sözünün e, yolaşdır, paylaşın izahı maksimum dərəcədə paylaşın. E, yəni bu izahları paylaşmaq sizə xeyirlidir. Əgər görərəmsə tələbə çoxdusa, mənim dərslərimə nə isə öyrənmək istəyirsə, e, mən bu dərsləri siz üçün daha da bol edərəm. Yəni e, ömrükdə bütün gün dərs prosesində olsam da, maksimum dərəcədə sizlər üçün də ödənişsiz nələrini təşkil etməyə çalışıram siz də özünüzə və digər yoldaşlara fayda verib bu tip dəstənlərin çox olmasını istəyirsinizsə paylaşmağınız kifayətdir. Həmçinin bu PDF-i də əldə edə bilərsiniz. Mənim əlaqə nömrəmə 055 280 5924 nömrəsinə yaza bilərsiniz və sizə PDF göndəriləcək. Həmçinin ödənişsiz qrupumuza əlavə ola bilərsiniz. Seminarlar qrupu var bizdə ödəəsiz. Həm də ödənişsiz seminarlar qrupuna əlavə olunub PDF-i də əldə edə bilərsiniz belə poş şəklində də inşallah nələr isə azdan çoxdan öyrənərik. İndi keçək 6-cı suala. Kitab sözünün son samitin nə vaxt ingiliscə tələffüz olunur? E, bu bizim hansı qaydamızdır? Fonetikada b, d, j, ju qaydasıdır. Yəni gəlin bura yazım. b d j bir də g Deməli, 4 dənə samitimizə aid olan bir qaydadır. B, d, c, ç qaydasıdır. Burada da hansı samitimiz verilib? B samiti gördüyümüz kimi, baxın, b. B samiti verilib. İndi yadınızda saxlayın. Əgər b-ya sait artıran, daha doğrusu, gəlin birinci sait yox, təklikdə işləməyinə baxaq. Kitab sözü təkriklikdə işlənibsə, kitab kitab kimi tələffüz olunur. Yəni öz qarşılığına keçəcək. Fərqi yoxdur nənki kitab, bumun kimi çox söz ola bilər. Palıd olsun, qəşəng olsun. Baxın, b, b, c, c ilə bitən sözlər deyirəm də. Bax elə kitab üzərində gəl işləyək, sonra başqa bir misal da deyirəm siz üçün. Deməli, kitab sözü b ilə bitib. B ilə bitib. Mən bunu təkrikləşdirirəm. Kitab nə olacaq? Kitab. B p-yə keçəcək. Kitab kitab və yaxud bunu indi mən samit artdıram. Samit artanda necə olar? Yenə də qarışığına gələcək. Kitab kitablar. Bu p-yə keçir, görürsüz? Kitab kitablar. Bu p-yə keçir. Sait artıranda nə olacaq? Sait artanda heç nə olmayacaqsa, sait dəyişməyə sənə dəyib dolaşmıram. Necə yazılmırsa elə də tələffüz olunur. E, sait artıranda kitab sözü elə kitab şəklində tələffüz olunacaq. Deməli, sait buna heç nə etmir, amma samit işlənəndə, təkrildə işlənəndə dəyişir. Hə, deməli, samit buna bir də təkrildə işlənməyə təsir edir, amma sait təsir etmir. Ə onda gəlin biz bu şərtimizi indi oxuyaq, qaydamızı bildiksə. Lap bir başqa bir misal da göstərim, bəlkə başa düşmədisiz. Gəlin bura yazım, tutaq ki, palıd. Baxın, bu dəfə d-yə aid verdim. Bu dəfə d-yə aid verdim. Burada hansı samitləri yazmışam? b, d, c, g. Bax, b-yə aid bu misaldır, kitab sözü. İndi d-yə aid verdim. Palıd d ilə bitib sözün sonu. Palıt sözü təklikdə necə tələffüz olunacaq? Bəyəq nə dedim? Öz qarşılıığına keçəcək. Deməli, palıt olacaq palıt t t t kimi tələffüz olunacaq. Bəs samit artıranda nə olacaq? Yenə də t kimi tələffüz olunacaq. Bəs sait artıranda? Sait artıranda necə yazılıbsa elə. Yəni sait buna heç nə etməyəcək. Özə bu samitlər necə samitlərdir? Baxın, bu cingiltilidir d cingetelidir, z cingetelidir, g cingetelidir, görs sam cingetelidir. Dörd samitin dördü də cingetelidir. Deməli, bildik ki, bu dörd cingeteli samitimizə sait artıranda heç nə olmayacaq. Necə yazdıqlarsa elə tələffüz olunacaqlar. Amma samit artıranda dəyişəcək, təkrlikdə işlənəndə dəyişəcək. Məsələn, A variantına baxaq işqafı sözü ilə birləşmə əmələ gətirdikdə gəlin baxaq. Bizdə də deyildi ki, bu şərtlər son samitin nə vaxt cingiltili tələffüz olunur. Aha, son samitin nə vaxt cingiltili tələffüz olunur? Gəlin baxaq. Kitab sözünə artırdım bir A variantında işqafı sözünü. Kitab işqafı. Bəyəq mən nə dedim? Samit artıranda necə olurdu? Samit artıranda keçirdöz qarşılığında cingiltili olar mı? Xeyr. Bəs bu özü kimi qalma. Yəni bu onsuz cingiltlidir də. Yəni özü kimi qalması üçün mənə nə lazımdır? Sait. Bax, e, bir də deyirəm. Kitab sözündəki b onsuz cingiltlidir. Məni şərtdə nə deyir? Deyir ki, sözün son samiti nə vaxt cingiltili tələffüz olunur? Yəni yazıldığı kimi. Bəs mən bəx nə dedim? Dədim, nə vaxt cingiltili tələffüz olunur? Sait artıranda Sait artıranda cingiltili tələffüz olunursa, yəni özü kimi qalır da. Mənə ans variant lazımdır. Sait e, variantıdır, düzdür? Məsələn, A-da deyir ki, şkafı sözü ilə birləşmə əmələ gətirdikdə A-nı çıxıram, çünki burada sabitdir. Sabitdə demişik, dəyişir. B-ni çıxıram, deyir daki-dəki bu da sabitdir. Onu da çıxdım. C və haq evi sözü ilə birləşmə əmələ gətirdikdə, evi sözü saitdir. Bəli, elə bu variant olacaq. Çünki kitab evi dedikdə tələffüzdə b dəyişməyəcək. Bu p-yə dəyişməyəcə, çəkməyəcək. Niyə? Çünki kitab sözü kitab sözünə sait və saitlə başlayan şəkilçi artıranda söz və ya xəlit şəkilçi fərqi yoxdur. Bir daha deyirəm, söz və ya şəkilçi. Fərqi yoxdur. Hansını artırsan, necə yazılıb elə tələffüz olunacaq. Niyə? Çünki sait heç bir şey etmir bu qaydada. Yəni bu da cingiltili olduğu üçün mən də şərtlə deyirəm ki, son samitinlə vaxt cingiltili tərəfsiz onlar olacaq D variantı. Kitab evi sözü ilə birləşmə əmələ gətirdikdə. 6-cı testimizdə C variantı. Keçək 7-yə. K hərfi hansı sözdə y səsinin qarşılığını ifadə edir? Deməli K hərfi hansı dey sözdə y səsinin qarşılığını ifadə edir? Ümmətcə gəlin biz bir, birinci tapaq ki, y-nin qarşılığı nədir? Yəni y-nin qarşılığı deyəndə nə nəzər tutduq? Birinci onu tapaq. Sonra isə deyək ki, hə. Y-nin qarşılığı təbi ki, ih səsidir. İh. Baxın buraya, deyəcək müəllim, ih nədir? Bax, x üstündə xətt. İh deməkdir. Yəni x üstü xəttə yəni, yumşaq y deməkdir bu. Yumşaq y Deməli y-nin qarşılığı ih səsidir. Yəni x üstü iş tirex yumşaq y. E, burada da k hərfi hansı sözdə y səsinin qarşılığını ifadə edir deyir. Kər qarşılığını ifadə edirsə, edir yadınızda saxlayın. E, bu biz bu zaman ih səsinə axtarmalıyıq. E, istərdə. Gəlin görək iş səsimiz harda var. İdrak sözündə idrak deyə bilmərik axı. Həncanı çıxırıq. E, mürəkkəb sözündə ümumiyyətlə mürəkkəb q-ya keçir. Ç-nin biri q-ya keçir. Bunda çıxıram, yəni burada də elə bir şey yoxdur iş səsi. Əxərək sözündə xörə, hə, bax elə xərə. Deyirəm ki, "Taxtmağın xərək yemək istəyirəm." Fikirlərin xərək yemək istəyirəm. Bəzən bu samiti yazanda fikirləşirik ki, yox, doğru belə olmaz axı. Amma fikir verin, normal düzgün tələffüzlə deyəndə həmin xərə yemək istəyirəm. Xərə. Görürsüz, belə deyirik. Ümumiyyətcə bunun da asan yolu var, sizə deyim. Buna da sait artır, yoxla. Məsələn, ə, ə saitini artırdım. Necə olacaq tələffüzü? Gəlin burda transkriptini yazaq. Deməli, Deməli, səfəyə yazdım burda xərəyə. Gözünüz demək Q-yə sayı t artırdım. Oldu nə? Y-yə keçdi. Bax, y-yə. Xərəyə y səsinə keçdi. Y səsinə keçsə, yadında saxla. Təklişdə işlənəndə, yəni xora sözündən sonra özündən heç nə gəlməzsə, özündən sonra xora sözündən sonra Deməli i səsini verəcək. O rəh. Xo, rəh i səsini verəcək. C variantı ilə doğru cavabımız olacaq. Bizə də bu lazım idi. Keçək növbəti testimizə. 8-ci testimizdə bizə deyir ki, hansıların tələffüzünə əsasən iki müxtəlif nit hissəsi kimi düşünmək olar? Baxın, iki müxtəlif nit hissəsi deyir bizə. Gəlin görək hansı variantımız olacaq. Burda olacaq elə baxan kimi adama variantlar gəl-gəl deyir. <laughs> D variantı olacaq. Niyə D olacaq? İndi izahını verəcəm təbii ki bütün variantların. Və D ona görə olacaq ki 2 3 4 sözləri avtomatik doğru cavab kimi götürülür. Niyə? Baxın, xallıya sözü e, deyəcəksiniz ki, müəllim, xallıya sözü e, iki müxtəlif mənada işlənirmi? Bizə deyir ki, bax hansı ə, hansılar tələffüsünə əsasən iki müxtəlif nitq səsi kimi, müxtəlif nitq səsi deyir. Ha? Xalıya sözü də iki müxtəlif nitq səsi ümumiyyətcə fərqli işlənir, amma iki müxtəlif nitq səsi olmur. Yəni necə? Bir var deyirəm ki, xalıya bax, yəni xalava, o mənada xalaya, bax xalaya. Bir də var deyirəm xalı, ə, bu ə, xalça mənasında istifadə olunan xalıdan səbət gedir. Görürsüz? İkisi də nədir? İsimdir. Xala, kim? Xala. Xalı nə? Xala, isimdir. A ah, bu müxtəlif nitq hissəsi deyil. Mən bunu necə götürüm? Mənə deyir müxtəlif olsun. Müxtəlif. Məsələn biri isim olsun, biri sifət olsun. Ax ah, xalıya sözü ancaq isim olur. Nə olsun? Fərqli yazıldı. Daha doğrusu nə olsun? Fərqli yazılıb eyni tələffüz olundu. Biz axı ah, eyni yox, müxtəlif nitq hissəsi lazımdı. Ona görə biri çıxdı. Keçə 2-yə. Körpüyə sözü körpüyə sözü deyirəm ki mən körpüyə e, körpüyə gedirəm. Körpü mənası nə? Körpü. Bir də var deyirəm ki körpüyə bax nəyə məna ağlayır. Yəni körpə mənasında. Görürsüz birində sifət oldu, birində e, oldu isim. Və ona görə bir bunu götürürəm, müxtəlifin tikisəsi də axı. Birici götürəcəm qaşda. Deyirəm ki o burdan qaçdı, yəni qaçdı mənasında. Bir də var deyirəm ki, sənin qaşın nə gözəl qaçdı belə. <laughs> yəni qaşdı, qaş mənasında. Gördünüz, hər ikisində fərqli yazılsa da eyni tələffüz olundu və fərqli nitq hissəsidir. Biri feldir, biri isəmdir. Bax ona görə bunu da götürürəm. İndi keçək dəliyə sözünə. Dəliyə sözünə deyirəm ki, dəliyə ağıl verən çox olar. <laughs> Məsələn, belə deyək. Məsələn, dəyək şəhər biraz. Dəliyə. Bir də var deyirəm ki, dəliyə nəsə düşüb. O dəlik, yəni harasa dəlilib, ora nəsə düşüb. Yəni deyirəm, bax dəliyə bax, yaxşı bax ora. Nəsə bir dəlik açılıb da hardasa, o mənada. Fikir verdiniz, biri isim oldu, biri sifət. Dəli sifətdir. Dəlik isə isimdir, ta? Ona görə 4-ü də götürürəm. 2 3 4. Müxtəlif nitqsı söz oldu və məndən də bunu soruşurdu. Baxmayaraq xallıya sözdə fərqli mənalar ifadə etdi, amma bu müxtəlif nitqsı olmadı axı. Həmçinin yabiya sözdə. Yabiya sözü yabamaq mənasında istifadə olunur. Başqa bir məna da ifadə etmir. Qaldı bir dənə variantımız, D variantı. Ümid edirəm bu da aydındır. Əy yoldaşlar, paylaşın izahı maksimum dərəcədə digər müəllimlərlə, müdəəvimlərlə ki, hər kəs faydalanсын, siz daha çox faydalanasınız. Mə kanala abunə olun, çünki abunə olduqda izahlar sizə bildiriş şəklində gəlir. Keçək növbəti 9-cu testimizə. Cümlələrdən birində eyni cinsli qoşa samitli e, samitlərin tələffüsündə həmin samitlərin səsi dəyişməsi baş vermir. Baxın, dedir qoşa samit olsun, amma onlarda dəyişmə baş verməsin. Va fikirlərin qoşa samit ha, chaşat bizdən bu bizi çaşdıra bilər bu test. Niyə? Çünki burada çaşdırıcı bir məqam qeyd olunub. İndi görəcəksiniz. Fikirləyin A variantında təəccüb sözündə Ə-nin biri düşəcək. Amma mənim axı burada samitdir. C-lərə nə olacaq? Yox, təəccüb necə yazılıbsa, samitlər elə qalır. Amma Ə-nin biri düşür, uzanır. Bu heç, amma samitlərə heç nə olmur. Elə bu olacaq da variant. Niyə? Çünki bax Səttar sözü Səttar şəklində olacaq. Yəni bunu çıxıram. Bu yəni dəyişdi, amma mənə deyir ki, baş vermir, yəni dəyişməsin. Tapbultuz sözü Tapbılfo olacaq. P b-yə keçir. Bunda çıxıram. 9-cu 9 k-yə keçir. Bunda çıxıram. Bələdiyyə sözündə də y düşür. Bunda çıxıram. Bir dənə qalır A variantı. Siz necə rahat test? Aha, keçək sonuncu testimizə. Burada bizə nə deyir? Burada deyir ki, A ü səsləri üçün ortaqdır. Yəni həm A-ya, həm də ü-yə olan ortaq məqamı istəyir bizdən. Gəlin baxaq. Burada A variantında bizə deyir ki, fərqli məna bölğüsünün hər birində eyni qrupdadlar. Fərqli məna bölğüsü dedikdə, yəni bu nəzərdə tutulur, mənasını izah edim. Dodaqlanan, dodaqlanmayan bə bu olur. Sonra ə, açıq, qapalı, yəni onu deyir bizə ki, eyni qrup. Bu, bu düzdürmü? A açıqdır. Ə, bəli. U qapalıdır, bəli. Amma deyir ki, eyni qrupdadır. Ax eyni qrupda deyil. Biri açıqdır, biri qapalıdır. Görürsüz, fərqli qrupdadır. Ona görə biri çıxıran bir səhvdir. Yanaşı işləndikdə sözdə kəmiyyət fərqi əmələ gəlmir. Ə, bəli, ə, kəmiyyət və bu, bu ə, hər ikisi üçün ortaqdır. Çünki niyə? bu özük uzun tələffüs olunmur. Ona görə bunlar yanaşı gəldikdə kəmiyyət fərqi olmur. Kəmiyyət fərqi o deməkdir ki, e, müəllimlər kəmiyyət fərqi o deməkdir ki, burada nə isə düşmür və yaxud nə isə əlavə olunmur. Yəni hansısa bir sabit e, əlavə olunmur və yaxud hansısa bir sait düşmür. Bu da doğru, bu doğrudur. Və bunu götürəcəm. Hər ikisi üçün ortaqdır sözün son hecasında işlənə bilmir. Sözün son hecasında işlənə bilmir. Və bu fikir bunlar üçün ortaq deyil. Çünki işlənə bilər. Niyə işlənə bilməsin ki? Ona görə bunu da çıxıram. Məsələn ana sözündə sözün son hecasında ad. Niyə işlənə bilmir? Rahat da işlənir. Bunu çıxdım. Keçə 4-ə qarşılıqları müvafiq olaraq incə, açıq, qalın, qapalı səslərdir. Fikir verin incə, açıq, qalın, qapalı yazmışam. Əlbəttə e, ki, bu tələffüsündən söhbət gedir. Məsəl üçün deyirəm ki, ana, hələ ana sözünə baxın. Ana sözündə amma an ya olur. Düzdür? Qoy bura yazım. Bunu bəzən başa düşmürlər, çətinlik çəkirlər. Məsəl üçün bura yazım anaya. İndi bunu tələffüsünü aşağı yazıram. a n ı ya. Aha. Fikir verin. Burda nədir? A-dır da, A. A nədir? Qalın. İndi bunun qarşılığına fikir verin, qalın qapalı olur. Q qalındır, qapalıdımı? Bəli, qapalıdır, düzdür. Həmçinin də ü-yə aiddir bu. Yəni hərəsinə biri aiddir də. Bunu görürsüz, burda mən nöqtə vergüllə ayırmışam ki, yəni hərəsinə biri aiddir. Və bunu mən birinin üzərində isbat elədim ki, yəni həqiqətən belədir, qarışıqlar budur. Bu da onun üçün doğrudur. E variantı 2 4 Doğru cavabımız y olacaq. 2 4. Və qeyd etdim ki, müəllimlər, əgər testi əldə etmək istəsəzsiz, bizim ödəərsiz seminarlar qrupumuza daxil ola bilərsiniz. Orda indi müəyyən paylaşılan izahlardan faydalanma bilərsiniz. Həmçinin də qeyd etdim kimi kanala abunə olsanız, onsuz izahlar sizə bildiriş şəklində avtomatik gələcək və plus bizim hal-hazırda yeni açılacaq ödənişli dərslərimizə də qeydiyyat davam edir həmin bu dərslər çündə 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayıb sistemli şəkildə Azərbaycan dilini e, kitablardan vəsaytlərdən uzunuzda oxumadan e, gözəl şəkildə öyrənə bilərsiniz. E, i̇nşallah növbəti izahda görəcəyiniz maksimum dərəcədə izləmədə qalın kanalı hər gün sizlər üçün yeni-yeni dərs saatları təqdim edəcək. Sağ olun, sağamat qalın. Növbəti dərslərimizdə görüşməyə ümidilə. Hələlik.